Salam hörmətli izləyicilər. Bugün sizə Masazır qəsəbəsində 28 May küçəsində yerləşən 3 otaqlı həyət evini sizə təqdim edirəm. Evimizin belə göründüyü kimi normal ölçüdə həyəti var. Həyətdə də bir dənə maşın rahatlıqla yerləşir. 2 dənə də maşın salmaq olar. Evin həyətində su bakı, hər bir şey var. Bütün kommunallar qaydasındadır. Gecə yer otaqlarla tanış olaq. İşıqlar yanmadığına görə üzülü sahəm biraz qaranlıq olacaq. Evə daxil olarkən hol vasitəsilə otaqlara bölünür. Sol tərəfdə göründüyü kimi belə bir mətbəx hissəsi var. Mətbəx hissəsi var. Sağ tərəfdə bir dənə qonaq otağı göründüyü kimi. Bu da mətbəx mebelinin müəyyən bir hissələrdir. Burada da quraşdırılacaq. Bu hissədə yerləşir evimizin sanitar qovşağı. Göründüyü kimi belə geniş bir sanitar qovşağı var. Bu bir dənə yataq otağı və evin də pəncərənin hər birinin qarşısı açıqdır. Göründüyü kimi yetəri qədər məsafəsi var. Ev çox keyfiyyətli inşa olunubdur. Çox ucuz satılır və kreditə də verilir. Bu isə ikinci bir yataq otağıdır. Bu yataq otağına pəncərəsinin qarşısı açıqdır. Birbaşa öz həyətinə baxır. Evimizin qiyməti 65 min manat nağd satışdır. Kredit yolla isə ilkin ödəniş 30 min olaraq ödənilir. Qalan müəyyən hissəsi isə aylıq ödəniş olunur. Kanalımızı izləməyi və takib etməyi unutmayın. Sağ olun, çox sağ olun.